Selamlıyorum herkese. Bizim çok güzel bir atalar mesele var. Diller çöreği bir çörekçiye. Birini de artık. Çörekçi diyen de demirleri çöreği pişirene verir. Yani çöreğin kadrini bilen, çöreğe değer veren, çöreği dizinin üstünde olmayan insan için diller ki, il adam o çöreği verir ki o çöreğin kadrini bilsin. Burada foto görürsünüz. Bu foto. Vallahi bir anda çoklarınız diyeceksiniz ki Sara Hanım niye bu fotonu bura koymuşsun? Ama bu kişi çöreği verir de çoklarına. Bu kişi çoklarına çöreği verir. Yine hamı diyecek ki git ağzını yakala. Ama bu kişi çöreği verir de. Niye göre bunun çöreğinin kadrini bilmirler? Çöreği nece olmalıdır ki? Eğer sana desteği olursa, eğer senin yanındaysa, seni koruyursa, bu çörek değil mi? Eğer, bilirsiniz necədir? Tekçe terbiye, mektepte olmur, tekçe ailede olmur, tekçe cemiyette olmur. İle TikTok'un özü de bir cemiyetti, bir ailedi, bir mektepti. Məhz TikTok platforması. Burada her şeyi öğrenmek olar. Yaxşını da, pisi de. Mesela çünkü mən baxıram ki izləmişəm. Bax bu kişi. Bax bu kişi. Dostlarına, hansı ki onlar kasıbdır, maddi durumu çox aşağıdır, sosial problemləri var falan. Bu kişi onlara dəstəkdir. Onların yanında olur. Ən varlı, imkanlı dostlarına deyir ki, məhz mənim dostlarıma hədiyə göndərin, pul göndərin. İndi işte, bu da zəhmət çəkir də. Öz dostlarını səxavətlə, öz, yəni, hansı ki maddi durumu yaxşı olan dostlarını səxavətlə, maddi durumu aşağı olan dostlarına verir ki, hədiyyə atın, jeton atın, filan olun, filan olun. Ve bir Cabbarov var, ona baboş da deyirlər. O baboşun özü, baboş, çörəyə təpi yatma. Çörəyə təpi yatma. Çörəyi dizin üstüne qoyma. Çörəyi təliyə yerə atma. Bu kişi sənə, mən izləyirəm. Bu kişi sənə çörək verir. Bu kişi sənə gözəl dostlar verir. Azından bu kişini qoru, qədrini bil. Bu kişiyə dəyər ver ki, bu kişi mənim yanımda olub. Mən daim izləmişəm. Gəlib əlini sənin çiyinivə qoyub, yəni yanındayam. Ona görə deyirlər, çörəyi ver, çörəkçi. A kişi, fotosu olan kişi, həmişə çörəyi çörəkçiyə ver. Çörəyin qədrini bilməyənlərə çörək vermə. Yaxşı, məndən bu qədər. Nə olsun ki, TikTok, bunun özü də bir yaxşılar üçün bir məktəbdir. Qoy yaxşılar bunu məktəb bilsin və digərlərini maarifləndirsin. Məndən bu qədər. Sara Səfuradan.